Sualda soruşulur. Bəziləri deyir ki, Kərbəla Məkkədən üstündür. Yəni bu sözü cahil insan deməz. Bu sözü deyən insan cahilin cahilidir. Özünü elmli sayıb, lakin elmdən çox-çox uzaq olandır. Cahillik iki qismə ayrılır. Var sadə cahillik. Sadə cahil odur ki, insan bilmir və bilir ki, bilmir. Bir də var mürəkkəb cahillik. İnsan bilmir, lakin elə bilir ki, nəyisə bilir. Bunların durumu o vəziyyətdədir və ondan daha pisdir. Məkkənin digər yerlərdən üstün olmasına heç bir şək şübhə yoxdur. İstər məscid olaraq, istər torpaq olaraq. Məkkə torpağını İbrahim Peyğəmbər aleyhisselam haram buyurub olduğunu orada ovlamaq, orada qan tökmək, oranın ağacını kəsmək və s. kimi şeylər olmaz. Buna görə haram torpaq adlanır. Və həmçinin Kəbə məscidi bütün məscidlərdən üstündür. Bütün məscidlərdən üstündür. Necə ki, hədisdə Peyğəmbərsən buyurur, üç məsciddən başqa heç bir məscidə səfər niyyətlə getmək olmaz. Kəbə evi, Qudüs məscidi və Peyğəmbər sallallahu aleyhi ve sellemin Mədinədəki məscidi. Və belə insanlar dedikləri yalnız boş-boş sözlərdən, nağıllardan ibarətdir. Təbii ki, dəlilsiz, sübutsuz. Onlar ümumiyyətlə dəlil, sübut nə olduğunu bilmirlər. Bəziləri yatıb yuxuda gördüklərini insanlara danışır. Bu daha yaxşıdır, bəziləri də oturub uydururlar. Və özləri də yaxşı bilirlər ki, uydururlar. Məkkə məscidində bir namaz 100 min namaza bərabərdir. Peyğəmbərimiz ona Allahın salavatı və salamı olsun Məkkəni tərk edən vaxt dedi ki, Allaha and olsun ki, yaşamaq üçün ən sevimli torpaqsan və əgər qövüm çıxartmasaydı çıxmazdım. Kərbəla haqqında bilirsiniz ki, heç bir dəlil sübut yox fəziləti barəsində. Nəinki yox, əksinə o yerin cəmaatının fitnəkar olması barəsində dəlil sübut var. Şiddətli olması barəsində dəlil sübut var. Həmçinin cənnət cavanlarının seyidi olan İmam Hüseyn radiyallahu anhunu Kərbalada qətlə yetirilməsinin, şəhid olmasının səbəbi də o fitnəkar insanlar idi. Onu aldadıb çağıranlar idi. Bugün oranı və onları müqəddəsləşdirmək yox, əksinə onların haqqını bildirən sözləri demək lazımdır ki, doğrudan da İslamın ən böyük müsibətlərindən birinə səbəb olublar. Ümumiyyətcə, öncə qeyd etdiyimiz hədisdə bilindiyi kimi, o yerə səfər etmək belə olmaz. Nə ona, nə Məşhədə, nə bu kimi ziyarət olunan heç birinə. Ziyarət yalnız üç məscidə olar, başqa heç bir yerə ziyarət olmaz. İstər orada məscid tikilmiş olsun, istər orada qəbir olsun və s. Əslini axtarsaq, bu cür səfərlər nəinki ibadət əslində şirk və küfürdür. Çünki qəbir ziyarəti bizlərdə qəbir ziyarət üçün səfər etmək, yəni İslam nə bilirsə haramdır. Və həmçinin insanların var dövlətini əlindən almaq üçün qurulmuş hilələrdir. Və ona görə nəinki bu ziyarət olmaz, əksinə o ziyarətə gedənlər özlərinə böyük günah qazanırlar. O kəslər
başçı almaq lazımdır ki, nəinki bunu dəvət edib təbliğ etsinlər, əksinə nə qədər müddətdir ki, bu cür insanları ziyarətə çağırırlar. Eyni kimi də insanları çağırdığı ziyarətdən əksinə haqqa çağırsınlar.